Qazaxıstanda bir hakimiyyətə qarşı bir narazılıq da var idi. Düşünürəm ki, Rusiya bundan ciddi şəkildə istifadə eləməyə qalxdı. Amma baxın, bugün nə baş verir? Artıq deməli, belə deyək, KTMT silahlı qüvvələri Qazaxıstandan çıxmaq üzrədir. Niyə? Çünki mən açığı bu nə qədər indi burada hamı Tokayevi də söydü, ittiham elədi. Yəni bizimkilər, bizim siyasətçilərin əksəriyyəti orayla bağlı çox ciddi bir deməli fikirlər, ittiham dolu fikirlər səsləndilər. Amma mən düşünürəm ki, ümumiyyətlə Qazaxıstan bu prosesdən, yəni yaşanan bütün ağrılara, acılara, itkilərə, təbii ki, bizim ürəyimizi sızlatdı orada yaşananlar. Amma hesab edirəm ki, Qazaxıstan bu prosesdən kifayət qədər ağırlı çıxdı. Bunu demək lazımdır. Hər halda Türk dövlət, deməli, Türk dövlətlərinin Xarici İşlər Nazirinin zirvə toplantısında verilən, yəni bəyanatları da göz ardı eləmək lazımdır. Çox açıq və ciddi şəkildə ortaya fikirlər qoyuldu və özdə indi ən maraqlı məqamlardan biri bunu demək lazımdır. Azərbaycan Xarici İşlər Nazirinin mövqeyi idi. Bunu təqdir etmək lazımdır. Türkiyə Xarici İşlər Nazirinin mövqeyi idi. Çox konkret və qəti mövqe qoyuldu ortalığa. Ki, Qazaxıstan yanında. Bəli, bu çox önəmli bir məsələdir. Özbəkistanın bu məsələdəki duruşu, Qırğızstanın bu məsələdəki duruşu çox ciddi idi, həqiqətən. Burada indi suallar var idi ki, Amerika niyə buna səssiz qaldı, Avropa Qərb? Dediyim kimi, Amerika Çinin olduğu yerdə səssiz qalacaq. Çünki Amerikanın maraqlarına, belə deyək də, Rusiyanın oradakı hərəkətlər Amerikanın maraqlarına uyğun idi. Açıqcası. Yox, mən o Amerikadan daha çox özümüzə daha yaxın olan məsələlər maraqlandırdı. Baxın, Rusiya dediniz ağıllı çıxdı. Amma o qınaqlar daha çox nə idi? Niyə tutaq ki, KTMT-ni dəvət etdi? Yəni o Tokayev dediyiniz adam, o şəxs niyə demək KTMT-ni dəvət etdi və öz xalqını qırdırdı ona? Yəni bir analogiya apara bilərik də 90-cı illərdə bizimkilər də Rusiyanı dəvət elədi və qırdı. Deməli, icazənizlə deyim. Burada məsələlər çox dərin təhlil olunmalıdır. Burada mənim baxışım nədir? Rusiya 20 ildir Orta Asiyada, üzr istəyirəm, Türkiyə Orta Asiyada 20 ildir güclənməyə çalışır. Amma bir formada güclənə bilmir. Bunun əsas səbəblərindən biri nədir? Qazaxıstanda mən Orta Asiyanı gəzmişəm. Sualıza dəqiq cavab verəcəm. Qazaxıstan da, Qırğızistan da çox ciddi milli kimlik məsələsi var. Hətta mən bizim Türkiyəli dostlara dəfələrlə deyirdim ki, Orta Asiyada ciddi şəkildə Orta Asiyada oturmaq üçün, yəni mövqeləri gücləndirmək üçün Türkiyənin mütləq Azərbaycanla bərabər girməlisiniz. Çünki biz Sovetlərdə 70 il olmuşuq, oranın psixologiyasını bilirik, bir. Sizdən daha yaxşı tanıyırıq. İki, biz Rus dilini bilirik. Siz Rus dilini yaxşı bilmirsiniz. Yəni biz Rus təfəkkürün daha yaxşı bilirik, dilini bilirik. Türkiyə bu neçə ildə Turan ideyası ilə ki, ora girdi. Turan ideyasının, belə deyək, şərti olaraq Turan deyirik, Türk dövlətlərinin birliyi, bərabərliyi, eyni millət anlayışı. Sizcə bunu hansı vətəndaşla irəliyə götürə bilərsən? Milli kimliyin bilməyən vətəndaşla irəliyə götürə bilərsənmi? Götürə bilməzsən. Doğru mu? Sən gəlirsən Qazaxıstana, Qırğıza deyirsən ki, biz bir millətik, Türkiyə bərabər yürüyəcəyik. Adamların 80% Rusca danışır, Rusca düşünür və siz təsəvvür eləyin ki, hətta mənə məsələn bəzən Qazaxıstanda, Qırğızstanda sual verirdilər ki, siz ümumiyyətlə ermənilərlə niyə savaşırsınız ki? Ümumiyyətlə nəyə lazımdır bu torpaq filan məsələləri? Məsələn, Xocalı soyqırımını danışıb, bu oldu, getdi dəfə. Adamlar o qədər ruslaşmışdılar ki. Yəni o toplumu... Sözdə müstəqildirlər mi? Yox, toplum, ictimai siyasi təfəkkür olaraq hələ o ideya ətrafında yetişməmişdi. Bu çox ciddi bir məsələ idi. Azərbaycan isə, üzr istəyirəm, indi ona getdilər, ona gətirəm. Baxın, Azərbaycan isə, diqqətlə dinləyə xahiş edirəm, Azərbaycan isə Rusiya qoşunun bura çağıranda kifayət qədər milli kimliyini bilən bir toplumuydu. Meydanlarda milyonlarla insan var idi. Kimə borçluyuq buna görə? İndi ona gələcəm. Yəni biz deyirsiniz, onları 30 il qabaqlamışıq mı? Əlbəttə qabaqlamışıq. Baxın, mən qabaqlamışıq, amma fikrimi bitirim, o kimə borçladığımıza da gələcəm. Baxın, Azərbaycan bura Rusiya qoşun gələndə özünün milli kimliyini çox yaxşı bilirdi. Çox yaxşı bilirdi, onu toxunacaq. Amma məncə, mən düşünürəm ki, bu da ehtimallardan biridir. KTMT-nin orada çağırılması əslində planlı bir məsələ idi. Orta Asiyada, yəni Mərkəzi Asiyada, belə deyək, Rusiya qarşı o toplumun bir nifrətini yaratmaq lazımdır.
o toplumun milli kimliyinə qaytarmaq lazımdır. Yoxsa heç bir Turan ideyası baş tutmayacaq. Sən nə qədər ora iqtisadi əməkdaşlıqlar qur, milyardlarla dövriyəsi olan deməli kontraktlar bağla və yaxud orduların birgə təlimlərini ilə əgər sənin vətəndaşın, insanın onu qavraya bilmirsə, Azərbaycan nə olduğunu qavraya bilmirsə, Türkiyənin nə olduğunu qavraya bilmirsə, bu əməkdaşlıq yürüməyəcək. Yəni bu Turan ideyası baş tutmayacaq. Bu baxımdan Rusiyanın hazırladığı, mən məsələn açığı belə düşünürəm, Rusiya biraz orada təliyə düşdü. Bizim ilk günə baxışımız oydu. Biraz belə sensasyon açıqlama sayıla bilər. Olsun, Rusiya, baxın, mən indi Ləman xan buldum. Rusiya bir çevriliş hazırlayır. Doğru mu? Bir mərkəzi Orta Asiyaya girmək üçün bir plan, proqram qurur. Sizdə bundan Türkiyənin xəbəri yoxdur və ya Amerikanın və ya başqa dövlətlərin xəbəri yoxdur. 10 gün öncədən masaların üzərindəki kim neyniyəcək? Yəni biz buradan oturub televiziyada saatlərdən baxa bilərik, Qazaxıstanda insanlar küçələrə tökülüşdü. 5 gün, 1 həftə, 10 gün öncədən Türkiyədə masanın üzərində də artıq bütün kəşfiyyat orqanları işləyirlər, ortaya qoyurlar. Orada nə baş verəcək, başqa ölkələrdə nə baş verəcək bilmirdilər ki, Rusiya neydi? Və Türkiyənin xəbəri yox idi. Türkiyənin götürün xarici siyasətinə baxın. Bu günə qədər 100 illik dövlət ənənəsi var. Yəni mən Cumhuriyyət ənənəsindən danışıram, hələ 600 illik Osmanlıdan danışmıram. Türkiyə bir dəfə fırtına olan yerdə səsini çıxartmayıb. Fırtına sakitləşəndən sonra girib mövqeyini qoyub. Çünki hər şeydən xəbəri var. Bir dövlətin normal olaraq hər şeydən xəbəri olması lazımdır. Bəs bu qədər dövlətin gözü qulağı olan xüsusi xidmət orqanları var. Onlar nə işlə məşğuldurlar? Və Türkiyəyə və üzr istəyirəm, mən düşünürəm ki, Türkiyə bu proseslərdən çox yaxşı faydalandı. Nə baş verdi? Bir, Rusiyanın Mərkəzi Asiyada bugünkü gücü və nüfuzu sarsıldı. Sarsıldı mı? Özbəkistan mövqe qoydu. Dünənə qədər Özbəkistan mövqe qoyurdu mu? Yox, qətiyyən. Qırğızistan mövqe qoydu Rusiya ilə bağlı konkret olaraq. Nə oldu? Deməli, Orta Asiyada Rusiyanın bu gün nüfusu sarsıldı. Və bir Qazax, təsəvvürün siz də izləyirsiniz, jurnalistiniz bizdən daha yaxşı, biz də izləyirdik. Bütün Qazax jurnalistləri Qazaxstanda müxalifət partiya yoxdur. Siyasi institutları yoxdur, qeyri-hökumət təşkilatları yoxdur, müxalif qəzet yoxdur. Amma nə oldu? Bir anda Qazaxstandan insanlar başladılar BBC-yə, Washington Post-a, başqa dünya səviyyəli qəzetlərə yazmağa və oradan reportaj və hamısının verdiyi reportajların mahiyyətində nə dururdu? Rusiya nifrət. O baxımdan mən düşünürəm ki, Rusiya burada gəldi, uddu, hər şey etdi məsələsi deyil. Rusiya əslində burada biraz təliyə salındı. O baxımdan Türkiyənin və Türk dövlətlərinin bu məsələdə ağıllı davrandığı düşüncəsindəyəm. Azərbaycan da bu məsələdə ağıllı davrandığı düşüncəsindəyəm. Çox ciddi və bir mövqe sərgiləndi. Düşünürəm ki, Qazax xalqı və Orta Asiya yavaş-yavaş özünə gəlir, milli kimliyini bilir. Bəli, bu çox milli kimlik olmayan yerdə sən heç nəyə nail ola bilməzsən. Demokratik cəmiyyət qur. Nə edirsən də mümkün deyil. Və sualınızı tamamlayın. Biz kimə borcluyuq? Kimə borcluyuq? Onu da deyək, bəli. Biz həm Cumhuriyyətimizi, həm bütün milli məfkurlarımızı, deməli, 19-cu əsrin, 20-ci əsrin sonunda Azərbaycanın böyük aydınlarına, Həsən bəy Zərdabiyə, Axundova, Hadiyə, Hüseyn Cavidə, Əhməd Cavada, Rəsulzadəyə və onun silahdaşlarına hər birinə borçlu. Birinci ona. Niyə? Əli bəy Hüseynzadəyə. Niyə? 37-də Azərbaycan aydınlarının başını kəsdilər. Bilirsiniz nə idi? Öncə fikir olur Ləman xanım. Sonra əməl. Azərbaycan aydınları bir cumhuriyyət fikri doğdular. 37-ci ilə qədər 20-də bizim cumhuriyyətimizi yıxdı Sovetlər. Amma 37-yə qədər cumhuriyyət fikri və sevdası qətiyyən sönmədi. Baxın, məsələn, şeirlərə, məsələn, Əmin Abid Gültəkinin şeirləri var, bilirsiniz, nəhəngdir də. 37-də bu millətin başını kəsirlər və təsəvvür edin ki, bu fikri Azərbaycan aydınları 50-ci illərin ortalarına qədər daşıyıb gətirə bildi. O baxımdan 80-ci illərdə, 87, 88, 89 milli azadlıq hərəkətinin artıq bir hazır ideologiyası var idi. Biz həm onlara başlayıq, həm milli azadlıq hərəkatını öndərlərinə başlayıq. Başda Əbülfəz Elsəbəy olmağından, Allah rəhmət eləsin, yeri gəlmişdən Əbülfəz Elsəbəyin məşhur bir ifadəsini xatırlayacağım. Bizə deyirdilər ki, Qazaxıstan da müstəqil oldu, Qırğızistan da müstəqil oldu, Özbəkistan da oldu. Siz niyə qan tökürsünüz? 30 il sonra deyir, danışalım. Bax, həmin məsələ. Şad olsun, elə siz Əbülfəz Elçibəydən stat gətirdiniz, mənim də dilimdə elə Əli bəy Hüseynzadə var idi, deyir, ucundadır dilimin, həqiqətin böyüyü,
nə qoydular deyəyim, nə kəsdilər bilmir. Bəli. Özü də elə bir çətin şəraitdə bu adamlar həqiqətən də elə bizə milli kimliyimizi çox haqlı olaraq dediniz ki, elə onlar tanıdıblar və biz ona görə bəlkə də o prosesləri 30 il əvvəl Bəli. qulaqlamışıq.